Bugün Qaraçıxır və Suraxanı qəsəbələrində suyun verilişində məhdudiyyətlər olacaq. Azərsu Açıq Səhmdar Cəmiyyətindən verilən məlumata görə, gün ərzində 98 Qaraçıxır su ambarında aparılan yenidən qurma işləri ilə əlaqədar qeyd edilən qəsəbələrin bir hissəsində içməli suyun verilməsində məhdudiyyətlər olacaq. Bugün Şəki rayonu Çələbixan qəsəbəsində şəhid Cavid Verdiyevin ailəsinə 1-ci vitse-prezident Mehriban xanım Əliyevanın təşəbbüsü və dəstəyi ilə yeni tikilən 3 otaqlı mənzilin açarları təqdim olunub. Bu münasibətlə təşkil edilmiş mərasimdə müvafiq qurumların nümayəndələri, şəhid Cavid Verdiyevin keçmiş döyüş yoldaşları və komandiri iştirak edib. Əslən, Laçın rayonundan olan şəhid Cavid Verdiyevin ailəsi Şəki rayonu Çələbixan qəsəbəsində məskunlaşıb. Tədbirdə vurğulanıb ki, indiyə kimi ölkə rəhbərliyinin səyi nəticəsində qaçqın və məcburi köçkün ailələri üçün 104 qəsəbə salınıb və 300 min məcburi köçkün mənzillə təmin olunub. Bu il isə 6 min köçkün ailəsinin mənzillə təmin olunması nəzərdə tutulur. Öz növbəsində hazırda Şəkidə, Laçın, Ağdam və Şuşadan məcburi köçkün düşən 423 ailə yeni mənzillərdə yaşayır. Bugün isə şəhid Cahid Verdiyevin də ata-anası onların sırasına daxil edilir. Daxili İşlər Nazirliyində növbəti kadr dəyişikliyi olub. Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun imzaladığı müvafiq əmrə əsasən Aliyev Elvin Aloğlu Xətai rayon polis idarəsi 34-cü polis bölməsi rəis müavini vəzifəsinə təyinat alıb. Elvin Aliyev əvvəllər Füzuli rayon polis şöbəsində və Binəqədi rayon polis idarəsində əməliyyat müvəkkili vəzifəsində çalışıb. Qeyd edək ki, Elvin Aliyev Füzuli rayon icra hakimiyyəti başçısı Ali Aliyevin oğludur. Salyan rayonu Seydilər kəndində bədbəxt hadisə nəticəsində fermer təsərrüfatının sahibi olan 1981-ci il təvəllüdlü Əzizov Fərəc Əzizoğlunu kənddəki maşın yuma sexində ehtiyatsızlıqdan elektrik cəryanı vuraraq öldürüb. 38 yaşlı fermer təsərrüfatının qurçuluq sexindəki hava təmizləyən qurğuları yumaq məqsədi ilə onların üzərinə elektrik nasosu ilə su vurarkən onu elektrik cəryanı vurub. Hadisə baş verən zaman onun yanında olan işçiləri fermeri maşına qoyub Salyan Mərkəzi rayon xəstəxanasına çatdırsalar da artıq gec olub. Qeyd edək ki, ailənin sonuncu övladı olan Fərəc Əzizov 4 bacının yeganə qardaşı olub. Onun özünün də 4 az yaşlı övladı var idi. Faktla bağlı araşdırma aparılır. İsmayıllı meşələrində yağın başlayıb. Bu barədə İsmayıllı rayon icra hakimiyyəti başçısı 1-ci müavini Rövşən Ağayev məlumat verib. Rövşən Ağayevin sözlərinə görə yanğın rayonun Şəbiyan, Keybəndi və Pirəbil Qasım kəndləri ərazisində yerləşən kolluq meşə sahəsində qeydə alınıb. Yanğının söndürülməsinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti texnikası və 150-yə yaxın canlı qüvvəsi cəlb edilib. Hazırda yanğının qarşısının alınması istiqamətində tədbirlər davam etdirilir. Prezident İlham Əliyev Şeyx İslam Allahşükür Paşazadənin Heydər Əliyev ordeni ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Azərbaycan Respublikasında dövlət din münasibətlərinin formalaşması, milli həmrəliyin və mənəvi əxlaqi dəyərlərin bərqərar olması sahəsində xüsusi xidmətlərinə görə Şeyx İslam Allahşükür Paşazadə Heydər Əliyev ordeni ilə təltif edilib.